Assalamualaikum. Mənim adım Ezbik. Data oku mərkəzində şu Python 807-ci qrupasında 5-ci aydan mən oku gəlatım. Şu mən IT qalb olgan qızıqışım. Şu yaş vaxtımdan mən ösüb gəlatır. Şu bu yıl anakat maksat koydum. Aynen Python dəsturlaşdırını örgənəməndə və aynen şu saha boyca gitəməndə. Python dəsturlaşdırı şu rövajlanış boyca şu itekçi orunda duradan. Ləşində isə onu örgəniş və onun sintaksisi başqa dəsturlaşdırlarına qaranda saddaraq. Və düşünməyə adamam, örgən kütçəb olaq Python dəsturlaşdırıq. Şu tez arada kursunu bitirib, özüm tənləyən yonu alış, şu Python dəsturlaş boyca özüm mütəxəssis oluşunu və şu rövajlandırışını niyyətindəm. Şu kursunu örgəniş davamında bizə şimdi proyektlə yarattıq. Proyektlə yaratış davamında şimdi qıyınçılıqla gələdi. Onlara nadəti yol bilən yeçim tapış gerek bu arada. Və şunda nadəti fikirlə bilən, yəni adam logikasına qarab iş tutuş gerek, hələ tutuş gerek. Python dəsturlaş dilində deyərli həm mənəsə hesab olardı. Məsələn, web saytla yaratsa oladı, Telegram botlarını, ilavalarını yaratsa oladı. Özbekistanda əsasən web sayt yaratış üçün Telegram, Rojdan paylatırgan şu Telegram bot, yəni hər xil xizmətlərini Telegramda yola qoyuş mümkün. Şu boyca Özbekistanda tez Rojdan paylatır. Şu əvvələn var şu dəsturlaşdırılını örgənişdən əvvəl, bəli ingilis dilini yaxşı biliş gerek və matematikanı yaxşı biliş gerek. Bunda dəsturlaşdırı örgənişdə qiynalmıydı. Məsələn, dəsturlaşə gəlgən bala tez taşaq qoymuydu, qıyınçılıqları kəm uçuruydu. Əgər şu əsaslarını bilsə, dəsturlaşdırın əsaslarında şu iki nəsiyyət alıyordu. Gələş və tül bilişdən.